Bir redaksiyamıza zəng vurub vətəndaşlar bildirdi ki, Yasamal rayon 39 saylı poliklinikada şəkər xəstələrini bilə-bilə növbədə gözlədib, dərmanlarımızı vermirlər. Sanki bilərəkdən bizi komaya salıb öldürmək istəyirlər. Məsələyə aydınlıq gətirmək üçün çəkiliş qrupumuz adı çəkilən 39 saylı poliklinikaya yollandı. Həqiqətən də növbəyə düzülən şəkər xəstələri əsəbdən od püskürürdü. Gəl sən, gəl deyir, dərmanı vermişim başqa xəstəyə, gəl deyir, dərman yoxdur. Mən nə mən? Kim deyir onu? Ha, kim deyir? Deyil, lantus yox idi, lantus yerini levəmə vermişəm. Mən niyə, mən dərmanı niyə başqasına vermişəm? Mən 648 koma ilə mən avqust ayına girdim, sentyabr ayına çıxmışam. Mən təzədən komaya düşsəm, nazirli üçün bəhbət günə olacaq. Çünki mənim evdə 3-dən 7000 var. Sabahlar mənim başıma hadisə gəlsə, mənimlə prezidentimlə mənim nazirim gəlir, mənim babama 5 maçı ayıqla verməyəcək. Bu yıxılın boyuna, bu yıxılın boyuna. Dərmanımızı ala bilirik, bura gələndə də nervlənib gedirik. Sözümüz odur. Həmişə belədir burada. Hər, bu mən gələn günü hər dəfə belədir. Hər ayda? Ayda bir dəfə gəlirəm. Yəni mən ya ayın 11-i ya 12-si gəlirəm, həmin şeydir. O qədər cavanlar var, iş tapa bilmir. Saat 10-da işə gəlirlər, saat 1-də də bağlayıb çıxıb gedirlər. Belə iş var. Bu qədər də adam yığılıb hər gün. O zaman getdiyə bayaq burada miting. Hamısı getdi. Çünki biz şəkər xəstəsi, onkoloji xəstə, mən səhər tezdən buradayım, hələ dərman almamışam. Bu birinci ay deyil, hər ay belədir, hər ay belədir. Hansı dərmanı mən, hansı pulla çatdırım? Bir dəmə nə deyim, mən pulla bir dərman ala bilməyəcəm, şəkərim də qaldı. Deyim, mən iki gündür mən şəkər dərmanı içmirəm artıq. Mən burada indi birinci ay deyil, gəlirəm hələ almağa. Birinci ay, mən səhər tezdən alım pisdir. Laf istəyirsən şöbə müdürünədir. Hara kimə deyirsən, həkimə deyirsən, şeyir yox. Həkim yazır, nə edəsin? Həkim yazır, gəlirsən, burada ala bilmirsən. Həkim vermir ki dərmanı, həkimlik deyil bu. Bu desin, bu deyil. Bu birinci gün deyil, bir ay deyil, iki ay deyil, üç ay deyil. Elə bu bütün il boyu, elə o yoxdur, bu yox. Biri var, biri yox. Bunda da deyilər, dərman yox, dərmanda verir. Onlara veriləsi dərmanlar artıq neçə gündür yalan vədlər verilir, amma verilmir ki, verilmir. Məsələ ilə bağlı əvvəl dərmanların xəstələrə verildiyi kabinetə yaxınlaşdıq. Salam əleyküm, olar doktor? Özünüz təqdim edirsiniz, doktor. İsmail Əbizvan, dərman. Dərman problemi, şəkər xəstələri, dərman problemi, bizdə problem ki, palata var, xəstələri var, onlar bizə belə yönləndirilir, amma dərmanına qalan verilmir. Bizdə belə bir problem yaşanır. Şəkər xəstələri bilirsiniz ki, cənab prezident, bilərsiniz, nazirliyində diqqətindədir. Yəni, onların dərman gecikməsi, bilirsiniz də bir xəstənin həyatına ya bir son qoymaqın bir şeydir. Bilirəm, mənim, bilirəm. Səbəb nə göstərir? Nəyə? Səbəb ancaq budur, yəni əgər veriblərsə bunu təyinat, dərhal da o yerinə getirilməlidir. İndi onlar verilməyibdir. Bu günləri biz naziri ilə danışmışam, indi gedəcəyim naziriyə innovasiyonun cev dərmanların qalanını götürəcəm. Oldu, çox sağ olun. Evet. Həkim İsmailov Rizvan bildirdi ki, dərmanlar bəli, gecikir, bugün gedib dərmanları götürəcək. Sual etdim, axı şəkər xəstəsinin dərmansız qalması onun həyatına son qoymaq deməkdir. Həkim qəribə cavab verdi, bilirəm və salam. Üst tutduq poliklinikanın baş həkimi Yaqubov Hikmət Şammalıoğlunun kabinetinə. Baş həkimin isə cavabı daha maraqlı oldu. Cavab əvəzinə izah etməkdən boyun qaçıran baş həkim dedi ki, gedək şöbə müdürü sizə izah eləsin. İnanırsınız ki, bax, bir həftədir bunu müzakirə edirik. İndi bir dəqiqə nəticəsindən bilirim. Şöbə müdürü baş həkimə elə tərzdə dedi ki, ay doktor, axı mən nə deyim? Bir sözlə, şap elə bilirdi şubdadır, şub elə bilirdi şapda. Nəhayət ki, poliklinikanın endokrinoloqu Quliyeva Ramiyəni verdilər irəli ki, amanın günüdür. Bir söz tap, de. Ramiyə xanım belə izah etdi ki, 3 saylı poliklinikanın xəstələri bu aydan siyahı ilə bura köçürülüb. Aptek gəlib, dərmanlar isə sənədləşmə işinə görə gecikir. Dərman məsələsi, şəkər xəstələrinin dərmanları niyə gecikir? Şəkər xəstələrinin dərmanları gecikmir. Yalnız bizə iki təzə poliklinikadan dərman xəstələr verilib. O xəstələrin dərmanları ayın 10-undan sonra verildiyinə görə belə anlaşılmamazlıq baş veribdir. Nə vaxtdan verilib o bir poliklinika xəstələri? Təzə, bu ay. Bu ay verilsin. Xəstələrin 360 Alatavadan xəstəmiz var. Onlar əvvəl alırdı 3 saylı poliklinikadan. Bu ay o xəstələri veriblər, əmirləri gəlib. Dərmanları həmişə onların ayın elə bil, bizə 2 bölgə olur. 19 alır ayın 3-ü, 3 nömrəli alır ayın 10-undan sonra.
Bu xəstələr istəyir ki, bunlar da tez alsınlar. Onların dərmanı hər bu neçə illər bundan əvvəldə onundan onuna verilibdir. Onundan başlayaraq paylanılıbdır. Bu birinci günə biz bunu çalışacaq, təkrar həll edir. Biz də istəyirik onlar vaxtında dərman alsın. Bizim üçün də nipriyatındır ki, onlar aşağıda özlərini narahat hiss edir. Çünki onların həkimi mənəm. Mən istəmirəm onlar nəsə problem yaşasın, kimisə şəkəri qalxsın. Amma onlara mən izah edirəm ki, o apteki veriblər, dərmanlarını hələ ki bölgüsü indi başlayıbdır. Bilirsiniz, bu biraz dokumentasiya işi var, ona görə biraz ləngiyir. Bizim bəzi xəstələr, indi biz onların hamısını çox istəyirik, onlar bizim pasiyentlərimizdir. Sadəcə olaraq bəzən gəlirlər, elə bir, məsələn, xəstə var, onun limiti və ona təyin olunub 50 vahid insulin tələb edir 100 vahid. Diagnostik müalicə artıq istəyir. Çünki deyir, mən ömür boyu pəhri saxlamamışam və bunu eləmək istəmirəm. Ona görə də bugün bax bu problemlər yaranır. Çünki bizim pasiyentlərimiz, hansı ki bugün növbə gözləyirlər, bugün bizdə qeydiyyatdadırlar, o pasiyentə hansına ki apridilonlu preparatın dozası bir həkim kimi 8 mg maksimal dünya üzrə bir dərmanın 8 mg-lıq tabletdirsə də bunlar istəyir 16 mg və gedib şikayət edirlər. Bu artıq normadan artıq istədiyi şey, onun bilirsiniz, bu gün onlar normadan artıq istəmir. Artıq siz yox. Bu günləri heç ala bilmirlər. Yox, bu gün ala bilməyən xəstələrimiz mən sizə izah elədim. Alatavanın xəstələridir. Hansın ki adları bizə gəlib, hələ ki dərmanları gəlməyib. Gələn həftənin birinci gündən gələcəkdir və özlərini də izah elədim. N39 sayılı şəhər poliklinikasının endokrinoloqu Quliyeva Ramiyə. Təşəkkür edirəm. Sağ olun.